Çünkü ben idare etme sayesinde kifayet kadar tecrübeniz var. Yani Azerbaycan filmi kaydettiniz, özünüzün biznes faaliyetiniz ve bugün televiziya rehberliği edirsiniz. Müşfik Ətəmov idare edici şəxs kimi çok sertti, yoksa lazım olduqda demokrat olabilir? Zərurət yaradıqda demokrat olabilirsiniz. Bilirsiniz ki, mən kino studiyaya gedəndə katibəmi də dəyişmədim. Aha. Ancaq sistemi dəyişdim. Mədəniyyət, televiziya sahəsinin rəhbərlik edən adam birinci yaradıcı atmosferi bərpa eləməlidir. Bərpa elə bildiniz. Yaradıcı atmosfer. Məsələn, bugün kino studiya, kinoda mənə olan münasibət özünüz görürsünüz, insanları görüşmək. O bərpa edirsən, ancaq lazımı anda kino istehsalı çox ağır prosesdir. Kiçik bir anı bıraxdınsa, çox böyük ziyanlarla nəticələnir. Yəni ki, birinci yaradıcı atmosferi bərpa edəndə və prinsiplər düzgün təyin olunandan sonra nə sərtliyə, nə yumşaqlığa ehtiyac olmur. Aha. Əsas odur ki, yaradıcı atmosferi. Bugün mən bəzən deyirlər yumşağam Space kanalında, bəzən deyirlərsə, o yaradıcı atmosfer olmayan yerdə çox çətindir. Ona görə ki, bugün biz dövlətimizin inkişafı üçün, millətimizin inkişafı üçün bizim sahə elədi ki, cəmiyyətimiz mədəniyyətə inteqrasiya eləməlidir. Bəli. Mədəniyyətə inteqrasiya eləmək üçün də bunun özündə yüksək dəyərlər daşıyıcı olan sənət adamları ilə çox ehtiyatla rəftar eləmək lazımdır. Yenə deyirəm, təkrar edirəm, bugün ən əsas məsələ dövlətimizin qurulmasında, xalqımızın inkişaf elətdirilməsində xalqımızın mədəniyyətə inteqrasiya prosesi sürətlənməlidir. Ona görə ki, mədəniyyət və incəsənət həmişə cəmiyyətdən 5-10 il qabaqda olur. Onlar bu sahə daha çox nələr baş verəcəyini və hansı yolla gedəcəyini daha tez müəyyənləşdirir. Bu biraz zəifləyəndə, bu inteqrasiya zəifləyəndə çox xoşa gəlməyən fəsadlar görünür.